Videoda gördüyünüz bizim bu xəstə balamızın adı Murad Namazovdur. Sumqayıt şəhərində yaşayır. Əlildi. Demək, e, biz Murada, Murad Namazova əl eliyi də dedik ki, çox çətinliklə aldıq. Vermirdilər. Baxmır ki, yataq xəstəsidir, ağır xəstədir. E, hərəkətlərində bütövlükdə məhdudiyyət var. Hərəkət edə bilmir, danışa bilmir çox çətinliklə. Amma, amma biç təsir etdik. Təsir etdik və Əliləyi aldıq, Murada verdik. İndi Muradın digər bir problem yaşayır və yaraları boyunca da digər problem. Çünki o yataq xəstəsidir, ona Əlil arabası verməlidir. Onu da dövlət verir. Çünki mütləq yataq xəstəsi olan Murad kimi məhz belə xəstələr mütləq arabadan istifadə etməlidir. Dövlət də öz hesabından pul ayırır bunlar üçün və o ələr arabaları mütləqdir. Onlara çatdırılmalıdır. Murada biri verilib, o da evin evdə hərəkət etmək üçün. Digər iki arabanı, iki arabanı vermək istəmirlər. Mən çünki o digər araba biri küçədə hərəkət etmək üçündür. Bir digəri də hamama, tualetə aparıb gətirmək üçün. Çünki bir araba evdə istifadə olunan arabadan ne, küçəyə və yaxud ki tualetə getmək çox çətindir. Bunu bu arabanı da baxmayaraq müraciət olunub, mən də müraciət etmişəm. Mən də təsir etməyə çalışıram, əlaqələr yaradıram, vermək istəmirlər. Və yenə də təkrarlayıram, Sahil Babayev. Sahil Babayev. Nazir, hörmətli, hörmətli Nazir. Əllüyü sizdən zorla alırıq. Bu, halal, halalıdır ya. Buna düşür, bu xəstəyə düşür. E, Hüququdur. Eee o, o onu alsın sizdən. Heç nə bütövlükdə siz çətinliklər yaradırsınız. İndi də əllül arabasını verməlisiz, imtina edirsiniz. Niyə imtina edirsiniz? O araba sizin cüzdanınızdan ayrılan puldan çıxarılan puldan alınmır. Və yaxud da ki, cibinizə qoyduğunuz puldan alınmır. Və yaxud da ki, əmək haqqınızdan siz müəyyən miqdarda götürüb murada araba almaq gücündə deyil. Siz və sizi məcbur etmirlər. Siz bunu dövlətin büdcəsi var. O büdcədən pul ayrılıb. O ayrılan pulda məs o əlillər üçün arabalar da nəzərdə tutulub. Hörmətli Sahil Babayev, bu insanları az incidin. İnsanların qayğıсына qalın. Ən çox da bax əlillərimizin, qazilərimizin, döyükçülərimizin qayğıсына qalın. Bu laqeytdiyi yığışdırın. O ürəyinizdə bir buz parçası var, buz parçası. Onu çıxardın, atı məhf edim. Ürəyinizə o günəşin şüalarından bir az istilik gətirin qoyun. Bu laqeytdik hardandır sizdə? Bu qədər laqeytdikmi onlar? Bu qədər insanlara Soy qalmışsınız. Çox soy qalmışsınız. Onlara çatanı siz vermək istəmirsiniz. Biz onları sizdən və onların nə bilim qohumu, əqrəbəsi, doğmaları vəxt özləri zorla alırlar. Niyə görə prezidentə müraciət etməlidilər? Hə? Sizə prezident təyin edib, işinizə məsuliyyətlə yanaşın və və kimə nə çatırsa, kimin nə haqqıdsa, hüququdsa, onu verməlisiniz siz.